Mən iddiaçı Baxşəliyeva Şəhna Müzəffər qızı. Demək, 2007-ci ildən Fərid İnşaatla ödəniş edib müqavilə bağlamışam. Müqaviləyə əsasən 2008-ci ildə bina təhvil verilməli idi. İki bacı ikimiz bünövrəsi olmayan yerdən birləşib bir ev aldıq ki, sonra bina hazır olandan sonra onu sataq, biraz həm də özümüzə pul olsun. 2008-ci ildə müqavilədə yazılmışdı ki, bina qaytarılsın, amma binanı qaytarmadılar. 2009-2010 bizdə də vəziyyət çətinləşdi, tamam acınacaqlı vəziyyətə düşdük, çünki borçdular, borçda almışdıq. Demək, ondan sonra Fərid İnşaata yanaşdıq, dedik ki, bizim pulum, verdiyimiz pulu qaytarsın. Fərid İnşaat dedi ki, bizim də vəziyyətimiz pisdir, ona görə də xahiş edirəm, görün, özünüz sata bilərsinizmi? Ondan sonra yoldaşım başladı evlə axtarmağa, maklerlərlə ki, evi satmaq istədi. Fərid İnşaatın rəhbəri kim idi o? Aydın Abdullayev idi. Elə onunla müqaviləni bağlamışdım. Burada da müqavilədə yazılıb ki, 2008-ci ildə binanı təhvil verməli idi. Aha, sonra necə? Sonra yoldaşım maklerlərlə axtaranda bir dənə adama rast gəlib. O adam Mehdiyev Taciəddin deyib ki, mən qızıl işi ilə maraqlı, məşğul oluram, gəl evi qızılla barter eləyək və biz sizi bu vəziyyətdən qurtaraq. O 1-2-3-4 dəfə də bizim evə gəldi, dedi, mən çörək kəsmişəm, sizi heç vaxt sizi pis vəziyyətə qoymaram, gəlin, razılaşaq, ev mənim adıma idi, gəlin, razılaşaq, biz barter eləyək qızınla. Əvvəlcədən bir adama getdilər, Azad adında adam idi, Hacı Azaddı. Ona gedib deyib ki, bəs qızılı, sonradan Azad müəllim bizə dedi, qızılı adilsiz mənə verin. O da deyib ki, yox, evin yəsi gəlməsə, mən sənə qızıl vermərəm. Onun üçün Azadla pozuluşublar, sonra İsmailovun yanına gedib. İsmailovla razılaşıblar. Biz heç nə almamış, heç bir qızıl almamış, notarialını qaydada gedib təsdiq elədik ki, İsmailovun evi İsmailovun adına keçirməyə itiraz eləmirik. Və İsmailovun deməyinə ki, o oğluma ev alıram, halallıq olsun. Biz də buna inandıq, elə bildik ki, də oğlun ev alır, halallıq olsun. Ondan sonra İsmailov bizim etibarımızdan sui-istifadə edərək qızılları bizə yox, Taciəddinə verir. Taciəddin də qızılları aparır evinə. İndi orada qiymətləri şişirdirmiş halda gətirir. Maskun vermanda yoldaşıma verirlər. Yoldaş orada yer ayrılırlar. Yoldaşım da orada qızılları satan vaxtında görürlər ki, qızıl, məsələn, 500 manat qızıl qoyub bu 2500-ə. Orada da hamısı buna deyiblər ki, bu boyda qiymətdə siz o qızılı sata bilmərsiniz də. Ondan sonra yoldaşım İsmailovun yanına gedib ki, bəs vəziyyət belədir. İsmailov da deyib ki, deyib bəs siyah, bu siyah. Onun vəzifəsi nəyidir, harada işləyir? İsmailov, İsmail Mehdoğlu qızıl sexi var idi, Sumda işləyirdi, mərkəzi Umvermaqda. Sonra mən özüm getdim yanına ki, bəs mənim bacıma borcum var də, biz birləşib almışıq, o 30 ildir Moskvada işləyir, pul qazanır. Mən də 82-ci ildən yoldaşımla işləyib ev almaq üçün pul yığmışıq ki, ev alaq da. Xahiş edirəm, belə bir iş görməyin. Heç olmasa bizim pulumuzun yarısını verin. Gəlin, qızıllarınızı götürün, bizim evimizi qaytarın. O da deyir ki, ancaq mən belə eləyə bilərəm ki, siz Taciəddində olan qızılları da qaytarın verin. O qızılları da verin. Mən deyirəm, o qızılların birinə də bulmamışıq. Nə qədər elədilər, götürün, biz heç bir qızıl götürməmişik. Dedilər ki, onda İsmailov dedi ki, biz də, mən də dedim, axı sən qızılları Taciəddinə vermişsən, mənə verməmişsən axı. O da dedi ki, bu sizin öz probleminizdir, özünüz bilərsiniz. Ondan sonra biz müraciət elədik hüquq mühafizə orqanlarına. Hüquq mühafizə orqanları çox sağ olsunlar, onları tuturdular. İş açıldı adlarına, ondan sonra bunlar ələ taşa düşdülər. Hastadılar yoxsa? Yox, heç tutmadılar. Yalvardılar ki, bizi tutmasınlar, evi qaytarırıq, qızılları da götürürük. Biz də inandıq. Demək, bizə aldadırmış, burada qərardatlarda var. İsmailov bantizmə, izahata gələndə, o öz izahatında bantizmdə deyir ki, evin qiymətini Taciəddindən danışmışam, qızılları Taciəddinə vermişəm, qızılları Taciəddinə verməmişdən əvvəl yoldaşı ilə Baxşəliyeva gəlib notarial qaydada təsdiq elədilər evadıma, mənim adıma keçirməni itiraz eləmədilər. Ondan sonra
əgər bantizmi də o izahatı verməsə, heç kim inanmırdı ki, biz məsələn o qızılı almamış, Gitfina Tərlanlı qaydada onun evi onun adına veririk. Amma buna baxmayaraq, onlar sonra iş açılanda, onları tutmaq istəyəndə, onlar xahiş elədilər, yalvardılar ki, bizi tutmasınlar, qızılları qaytarırıq, evinizi, qızılları götürək, evinizi qaytarırıq. Biz də razılaşdıq, demək, bizi alladır. Bantizmini izahat verməyə bir gün qalmış, gedir əvvəlcədən məhkəməyə, məhkəmədə ev adına keçirmək istəyir, inşaat məhkəmədə onun evi adına keçirmir. Mənim imtina ərizələrimi verir ki, burada Baxşəliyevanın imtina ərizələri olduğuna görə evi sənin adına keçirə bilmərik. İsmailov deyir ki, Axınətər əvvəlcədən mənə notarial qaydada ərizə veriblər. İnşaat da bildirib ki, onlar əvvəlcədən notarial qaydada verdiklərinə baxmayaraq, amma sonra imtina ərizəsi göndərdiyinə görə biz ta sənin adına verə bilmərik. O da inşaatı gedib məhkəməyə müraciət edib ki, bəs Baxşəliyevanın imtina ərizələri olduğuna görə evi mənim adıma keçirmirlər. Ondan sonra bu necə olursa, inşaatla razılaşırlar, birləşirlər, sonra evi evə satılmağına qadağa qoyur, qərardad çıxardır. 18-i avqusta 2010-cu ildə, 19-u 2010-cu ildə də gəlir bantizmə izahat verir. Orada birinci izahat verir ki, məhkəmədəki pul ödənişini Baxşəliyevə eləmişəm, notarial qaydada da təsdiq olunmuş ərizəni əlim almışam. Amma bantizmi də doğru izahat verir ki, həqiqətən Baxşəliyeva gilə heç nə verməmişəm, qızılları tacirinə vermişəm və verməmişdən Baxşəliyeva gil gəlib mənə imza çəkiblər. Ondan sonra biz təzədən bizi aldatdığına görə təzədən yenə hüquq mühafizə orqanlarına müraciət elədik ki, bəs bunlar bizi aldadıblar, yenə belə eləyirlər. Hüquq mühafizə orqanı da dedi ki, onda siz daha məhkəməyə müraciət eləyin. Ondan sonra məhkəməyə müraciət elədik. Əvvəlcədən məhkəməyə müraciət eləməmiş fərdi inşaata dedi ki, bəs niyə siz bizdən icazəsiz, mənlə müqaviləni ləğv eləməmiş? İnşaatına, İsmailovuna müqavilə bağlamışlar. Onlar da dedilər ki, bizim xəbərimiz olmayıb, o qabaq, biz təzə rəhbərliyik, o qabaq da rəhbərliyik olur. Ondan sonra biz inşaatdan da başladıq, şikayət elədik. İnşaatdan da şikayət eləyəndən sonra o qərarı apellyasiya məhkəməsi ləğv elədi. Mənim xeyrimə təzədən göndərdi apellyasiya məhkəməsi, yasamalı məhkəməsini, yasamalı məhkəməsi təzədən işə İsmailov yerində bildi, vaxtında bildi, məhkəmələrə gəlmədi, iş baxılmamış saxlanıldı. Ondan sonra, amma inşaat həmişə gəlirdi, iştirak eləyirdi. Ondan sonra Yasaman Məhkəməsində mənim xeyrimə qərar qəbul olundu, dedi ki, bir ev qaytarmalıdır Baxşəliyeva. O vaxtı, demək, məhkəmənin sonlarına yaxın, birinci, elə bir axırıncı proseslərində bir dənə sənəd gətirdilər, güya mənə inşaat bir belə pul ödəyib. Amma sənəd 2011-ci ilə aid idi. Ona görə də hakim dedi ki, siz 2010-cu ildə müqaviləni bağladığınıza görə, bu 2011-ci ildə aid olduğuna görə sizin müqaviləyə, sizin işə bunun heç bir dəxli yoxdur. Amma buna baxmayaraq, onlar həmin sənədləri götürüb apellyasiya məhkəməsinə müraciət elədilər. Apellyasiya məhkəməsində bir il işi uzadaraq mənim heç bir vəsadətlərim dinlənilmədi. Mən dedim, əgər o sənəd... Hakimin adı nə idi həmin məhkəmədə? Ola bilər, çəkməyim. Elə hakim deyimdə. Sizə haqsızlıq edib, siz onun adını çəkmirsiniz. Hakim orada Məmməd Məmmədov idi o vaxtı. Mən bizim vəsadətlərimiz dinlənilmədi. İsmailovun vəkilinin Yasamal Məhkəməsində protokolda imzası da var. O məhkəmənin gedişatından xəbəri də var idi. İmza da çəkmişdi, amma buna baxmayaraq dedi ki, mənim xəbərim yoxdur. Biz nə qədər hakimə bildirdik ki, axı orada protokolda imza çəkib, onun xəbəri var. Burada bildirişdə də var sənəddə. Amma buna fikir vermədi. Bir il işi uzadandan sonra onların xeyrinə qərar çıxartdı. Sonra mən Ali Məhkəməyə müraciət elədim. Çox sağ olsun Rəşadət müəllim Ağayev. Qanun pozuntusuna görə qərarı ləğv elədi, qaytardı. Amma o sənədə görə ki, orada mənim imzam var. O bildirdi ki, bu orderdə sənin imzan olduğuna görə gərək iş təzədən qaytarılsın apellyasiya. Apellyasiyada ekspertiza göndərilsin ki, imza səndir, sənin deyir. Ondan sonra mən ancaq bircə vəsadət qaldırdım ki, imza kim mənim deyil də, gəlsin ekspertiza göndərilsin. Ondan sonra da ekspertiza göndərilsin. Hakim mənə bildirdi ki, sonra əgər konkretləşdirməyəcək.
Hakim bildirdi ki, ekspertiziya təyin olunsun, amma inşaata dedi ki, qərarı inşaata dedi ki, həmin sənədin əsli gətirilsin. İnşaat da gəldi dedi ki, inşaatın o vaxt vəkili Həsənov Fərid İzafətoğlu idi. Dedi ki, o sənəddən vəbşi inşaatın xəbəri yoxdur. Mən hakimə dedim ki, axı burada onların peçatı var, imzası var. O da dedi ki, tabi o bizim öz işimizdir. Sənin vəbşi heç ixtiyarın yoxdur ki, ilk onların qərarlarını ləğv eləyəsən. Dedim, axı, ödənişi mən eləmişəm, müqaviləm mən bağlamışam, onların da hal-hazırda müqavilələri apellyasiya məhkəməsi tərəfindən ləğv olunub. Özü də ki, qərar qüvvədə qalıb, onlar ondan şikayət eləmədiklərinə görə. Heç vəbşi indi İsmailin ixtiyarı yoxdur ki, o evi... Hazırki vəziyyətdə yox. Hazırki vəziyyətdə iş indi hal-hazırda... Alim məhkəmə, mənə bildirdilər ki, mən Konstitusiya məhkəməsinə qədər şikayət elədim ki, ödəniş mənim tərəfimdən olub, mən müqaviləni mən bağlamışam, inşaat mənlə müqaviləni bağlamamış, imtina ərizəmi bilə-bilə İsmailovla müqavilə bağlamışlar, amma hal-hazırda onların müqavilələri ləğv olunub. Konstitusiya məhkəməsində mənə bildirdilər ki, siz yazmışsınız ki, inşaatla İsmailovun müqavilələri etibarsız olduğu üçün ləğv olunsun.